Azərbaycanın milli televiziyası Azərbaycan xalqının milli sərvətidir. Azərbaycan televiziyasının böyük gələcəyi irəlidədir. Göstərir Bakı. 70 il bundan əvvəl bu studiyada gənc aktrisa Nəcibə Məlikova Göstərir Bakı sözləri ilə tamaşaçıları televiziyanın fəaliyyətə başlaması münasibəti ilə təbrik etdi. Həmin günə tamaşaçıların doğmasına çevrilən Azərbaycan televiziyası evlərin ən sevilən qonağı oldu. Fəaliyyətə başlayanda bəzilərinin qara qutu, bəzilərinin isə sehirli qutu adlandırdığı televiziyanın 1957-ci ildə verilişlərinin həcmi həftədə 5 dəfə gündəlik 2 saat 20 dəqiqə idisə, 2005-ci ilin yanvarında 24 saatlıq fasiləsiz yayıma keçdi. Ağ-qara təsvirdə olan televiziyanın təkcə rəngləri deyil, məzmunu da dəyişdi. Maddi texniki bazasını zənginləşdirən televiziya xəbərin ilk mənbəyi olmaqla yanaşı, həm də tamaşaçılara bir-birinə maraqlı, maarifləndirici, əyləncəli və düşündürən verilişlər, sənədli və bədii filmlər təqdim etdi. Bütün Azərbaycanın mədəniyyətinin, mənəviyyatının bünövrəsi, bazası, məktəbinin bazası Azərbaycan radiosu televiziyasıdır. Mən çox xoşbəxtəm ki, Azərbaycan radiosunun televiziyasının əməkdaşıyam. Qısa müddətdə televiziyanın geniş auditoriyası Azərbaycanın hüdudlarını aşaraq dünyaya çıxdı. Avropaya yayımın texniki səviyyəsinə görə Avropa keyfiyyəti medalına layiq görüldü. Yayım sistemini rəqəmsallaşdırmaq üçün müasir yeni server sistemi quraşdırıldı. Bu sistemə uyğun video kameralar, efirlə məkan yerindən canlı bağlantı yaratmaq üçün müasir avadanlıqlar, çəkilişləri operativ aparmaq üçün yeni avtomobillər alındı. Bütün bunlar ilk növbədə yaradıcılıq imkanlarının genişləndirilməsinə, operativliyin təmin olunmasına və tamaşaçı istəyinə xidmət etdi. ASTV mənim ana ocağımdır, ata ocağımdır. ASTV xəstəliyimdir mənim. Bilirsiniz, bu xəstəliyə tutulanlar çox çətin. Mənim bütün həmkarlarım həmin xəstəliyə tutulurlar. Çünki gözümüzü açıb 18 yaşından mən ASTV-də 45 il işləmişəm. Bugün televiziya bir-birindən maraqlı ictimai, siyasi, iqtisadi, əyləncəli, düşündürən verilişləri, tok-şouları, intellektual oyunları, maarifləndirici proqramları, harda baş verməsinə asılı olmayaraq günün aktual məsələlərini, dövlət siyasətinin mahiyyətini və ideoloji fəaliyyəti vətəndaşlara uğurla, həm də müasir texnoloji vasitələr və standartlarla çatdırır. ASTV mənim həyatımızda təsəvvür edin 65 il ömür ASTV-yə həsr olunub. Azərbaycan televiziyasının 70 illik bayramı elə bilirəm ki, bu sahədə çalışan bütün əməkdaşların bayramıdır. Günün nəbzi isə ASTV-nin xəbərlərində döyünür. Tamaşaçı ən dəqiq məlumatları, rəsmi, dövlət tədbirləri, beynəlxalq toplantılar barədə xəbərləri ilk olaraq operativ şəkildə ASTV-dən öyrənir. Xəbərin hazırlanmasından başlayaraq onun tamaşaçıya çatdırılmasına dək bütün operativ və məsuliyyətli proses 24 saat işləyən xəbər otağından keçir. Almaniyanın ixrac ştatı ilə Avropanın dırnaqarası. Dünyanın müxtəlif ölkələrindəki müxbir məntəqələri isə beynəlxalq aləmdən məlumatların yerində və operativ çatdırılmasına xidmət edir. Burada mənim gəncliyim keçib. Burada ailə həyatı qurmuşam. Azərbaycan Dövlət Televiziyası mənim doğma televiziyamdır. Mənim ana televiziyamdır. Ölkədə və beynəlxalq aləmdə baş verənlərə, həftənin mənzərəsinə isə həftə analitik informasiya proqramında daha geniş, ətraflı və dolğun təhlillə yekun vurulur. Güclüsənsə sülhü təmin edə bilərsən, həm də qoruya bilərsən. Günün və dövrün analitik təhlilləri isə hədəf, jurnalist araşdırması, tarixin izi və digər verilişlərlə tamaşaçıya çatdırılır. ASTV mənim doğma evim. Mən buna heç vaxt iş yeri kimi baxmamışam. Mən buna böyük bir ailə və mən o mehriban bir ailənin üzvü kimi görmüşəm həmişə.
Prezident İlham Əliyevin rəhbərliyi ilə Azərbaycanın müstəqil dövlət quruculuğu prosesi və dinamik inkişafı, həyata keçirilən uğurlu islahatlar, qazanılan diplomatik nailiyyətlər, dövlət başçısının daxili və xarici səfərləri, görülən işlər birbaşa ASTV-nin gündəlik fəaliyyətində əksini tapır. Dövlət başçısı xalqa müraciətlərini, ictimaiyyətə mühüm mesajlarını Azərbaycan ictimaiyyəti məsələnin bütün tərəfləri ilə məlumatlandırılacaq və məlumatlandırılır. Başlıcası isə qələbə müjdəsini Azərbaycan televiziyası ilə çatdırıb. Bugün burada qaldırdığım bayraq burada əbədi dalğalanacaq. Televiziyanın proqram siyasətində dəyərlərimizin, zəngin tariximizin, adət-ənənələrimizin yeni ruhda təbliği, dilimizin qorunması, milli şuurun və təfəkkürün formalaşması, vətənpərvərlik, həmçinin Azərbaycan həqiqətlərinin dünyaya çatdırılması prioritet təşkil edir. Eyni zamanda tarixi və müasirliyi özündə əks etdirən yeni sənədli və bədii filmlər, seriallar geniş tamaşaçı marağına səbəb olub. Azərbaycan televiziyası ASTV təkcə burada çalışan, hazırda fəaliyyət göstərən və eyni zamanda da televiziya qarşısında bizi seyr edən əməkdaşların yox, eləcə də siz dəyərli, qədirbilən xalqımızın bayramıdır. Nəsilləri birləşdirən televiziyada həm də təcrübəli və peşəkar komanda formalaşıb. Bu komandaya gənc kadrların cəlb olunması ilə televiziyaya yeni nəfəs gəlib. Onların təcrübə qazanmasında isə Teleradio Akademiyası böyük dəstək göstərir. Televiziyadan söz açanda mütləq radionun fəaliyyətini qeyd etməliyik. Çünki Azərbaycan radiosunun 30 illiyində yaranan televiziyanın əsası buradan başlayır. Başqa sözlə desək, televiziya danışan, eşidilən radionun göstərən və görən gözüdür. Bu il 100 illik yubileyini qeyd etməyə hazırlaşan radio bir-birinə maraqlı verilişləri, musiqiləri ilə çoxsaylı dinləyici auditoriyasına sahibdir. ASTV mənim ikinci evim olub. Mən həmişə fəxr eləmişəm, Ulu Öndərin təbirincə desək, mən həmişə fəxr eləmişəm, indi də fəxr eləyirəm ki, mən ana radiomuzun veteran və fəxri diktoru olmuşam. Azərbaycan televiziyası həm də mədəniyyət və idman televiziyaları üçün bir mayaqdır. Çünki hər iki kanalda çalışan peşəkarların bir hissəsinin yolu məhz Azərbaycan televiziyasından keçib. Çox xoşbəxtəm ki, mən bu yubileylərə yetişdim. Bütün həmkarlarımı, bütün televiziyaçıları, yəni təkcə Azərbaycan televiziyasında çalışan əməkdaşları yox, bütün televiziyalarda çalışan televiziyaçıları ürəkdən təbrik eləyirəm. Ölkəmizdə keçirilən mötəbər beynəlxalq tədbirlərin birbaşa yayım hüququna sahib olan ASTV bu işi yüksək səviyyədə reallaşdırmaqla dünyanın ən qabaqcıl telekanalları ilə rəqabət aparmaq iqtidarında olduğunu dəfələrlə təsdiqləyib. 40 ildir mən burada işləyirəm. 40 il müddətində bir neçə belə yubileylər keçirmişik, həm radionu, həm ASTV-nin. Bugün dünyada bütün sahələrdə olduğu kimi ictimai rəyə güclü təsir etmək imkanına və strateji üstünlüklərə sahib olan teleməkanda da meyarlar dəyişir. Təbii ki, xəbərin silah kimi istifadə olunduğu informasiya mübarizəsində milli təhlükəsizliyin vacib elementlərindən sayılan televiziyanın üzərinə böyük yüklə yanaşı həm də məsuliyyət düşür. Bu yükü və məsuliyyəti isə Azərbaycan televiziyası qürurla daşıyır. Azərbaycan sürətlə inkişaf edir, ölkədə və beynəlxalq aləmdə ardıcıl olaraq böyük uğurlara imza atır. Həmin nailiyyətləri xalqa və dünyaya ilk çatdıran isə özü də daim yenilənən, inkişaf edən və müasirləşən 70 yaşlı Azərbaycan televiziyasıdır. Hamımızın həm də ana televiziya adlandırdığı ASTV 70 illik yubileyin mübarək. Südabə Cahangirli, Rəna Yonisli, Mirtay Hüseyni, Zaur Hüseynov, Fəzail Kamalov, Rəna Rəhmanova, ASTV Xəbər.